başka oğlan tapmısan nədir, mətləb, nə danışırsan sən? Mən nə görmüşəm, onu da danışıram. Sən məni güdürsən? Mən güdməyim, sən də rahat-rahat gəzəsən, hə? Kimsən, sən? Kimsən sən, nə haqla mənlə belə danışırsan? Sözü fırlatma. Mən indi bildim ki, sən kimsən, nəsən sən? Kiməm mən, mətləb? Ayrılmışam deyə ləkə atmağa çalışırsan. Ev yox. Nazim əmi hər şeyi bilər, aydınlaşdırar. Mən ona hər şeyi danışacağım. Bura bax. O oğlan məndən əvvəl də var idi, hə? Kimi də oğlan? Mətləb, mən heç kimi tapmamışam. Heç bir oğlan filan yoxdur. Ailəmin də yanda, dayımın da yanda üzüm ağdı. Zaman altdan su yerdənsən, ha. Amma mən səni saf, təmiz insan kimi bilirdim. Kəs səsini. İkinci dəfə boşandın ki, rahat-rahat gəzəsən, ha. Elə deyil, Mətləb. Hər yanımda gördüyün adam sevgilim deyil. Ayrılmışam deyə əxlaqsız deyiləm mən. Necə gətirəm? Harada baxacaqsan? Ata, bir təhər onu şu şirkətdən çıxarmaq lazımdır. Qalan mənim idi. Sonra heç kimin xəbəri olmadan bir təhər aparıb yerinə qoyarıq. Doğrudan baxacaqsan? Əlbəttə ki. Baxmalıyım da, sənə görə, əmmə görə baxmaq lazımdır. Əsas odur ki, sən fikirləmə. Kişi adamsan. Səndən elə bunu da gözləyirdim. Mənim oğlum hər şeyi qaydasına salacaq. Mən onu oğlum bilirdim. Canım, qanım bilirdim. Fikirləşirdim ki, bütün bu işlər o davam edəcək. Vəsiyyətnamədə də hər şey ona miras qoymuşdu. Akif, bəs mən nə deyirəm? Var dövlətin, niyə sənin qanından olmayan özgə bir uşağa qalsın? Hardan biləydim? Hardan biləydim ki, mənim başıma oyun açılır? Beynimdə hər şey qarışıb bir-birinə, ləman, hər şey qarışıb bir-birinə. Sən beynin qarışıq deyil. Niyə qarışıqdır, hə? Akif, Bəhram sənin oğlun deyil. Sən illərlə o zəminənin yalanlarına inanıb o uşağa bağlanmışsan. Bağlanmışsan da sözdür. Mən onu çox istəyirdim, mənə, çox. Ay, soğul, istəyirdin, keçmişdə yəni. Zəminə mənim bütün həyatım alt üst edildi. Mənim həyatımı məhv elədi. Mənə qulaq as. Akif. Nə qədər ki, əlində fürsət var, imkan var, o vəsiyyəti dəyiş. Şükür Allah, övladsız deyilsən ki. Öz qanından olan uşaqların olacaq. Niyə axı bu boyda var dövlət, yad oğlana qalsın, Bəhrama qalsın? O hələ indidən belədiyi, sən yaşlananda necə olacaq? Sən illərlə, əziyyətlə qazandığın pulun üstündən su içəcək.
Bilmirəm, ləman, bilmirəm. Bilmirəm. Bilmirəm, hardan başlayayım. Nədən başlayayım. Ailəni fikirləşim. Öz qanından olan balalarını fikirləş, Akif. Gözəl günlərdən. Ətirli gözəl günlərdən. Gül var, gül. Gül, gül. Salam. Salam əleyküm. Gül istəyirdiniz? Rəşid Əmraslanov sizsiz? Hə, mənim. Bizimlə bölməyə getməlisiniz. Niyə? Mən neynəmişəm ki? Siz işlədiyiniz yerdə kassadan pul oğurlamaqda ittiham olunursunuz. Sənin cəzan sevgilim. Günay! Necəsiz? Yaxşıyam, bayaq içəridə salınmışdıq axı. Elə psixoloq da onu deyir. Açıq hava, insanlarla ünsiyyət yaxşı terapiya kimi təsir edir. Bəhram, insanlar terapiya kimi deyil. Onlar həmişə yaraları sarımağı bacarmırlar. Əksinə, bəzən daha çox yaralayırlar. Mən yaraları sarımağı bacarım. Yəni, psixoloqdan təcrübəm var. Siz öz yaranız haqqında danışırsınız. Hər ən öz yarası var, öz dərdi var. O yaranın sarğısı var. Bax, elə bunu gəzə-gəzə danışaq. Bəlkə elə bir-birimizin yarasına dərman oldu. Ha? Bəzən öz yaxınların üçün, sevdiklərin üçün o yaraların ağrısına dözməyə məcbur olursan, səsin də çıxmır. Susmaq çarə deyil axı. Gəldim. Oy. Kaş ki, başqa şey arzulayardım. Düz arzuladığım qabağıma çıxdı. Səni görmək istəmirəm mən. Amma yaxşıdır ki, mən səni burada görürəm, evimin içində yox. Evim, evim deyirsiniz, amma... Biz elə bil ki, başımıza uçub artıq.
Ne olur? Rəşidə nəsə olub? Deyirəm, bu əziz oğlumuz ağlanmadı da. Elə başımızın aşağı ilə durur. Üz qarabızı olmağa davam edir. Sənə rast gəldiyinə görə o bizim üzü qaramız olub. Yox, məncə siz mənim olduğu günləri çıraqla axtaracaqsınız. Deyəcəksiniz, Nailə haradadır görəsən? Kaş barışardı Rəşidə. Ə, qız uzatma sözünü. Nə olub Rəşidə? Ürəyiniz ağrımayacaq gedirsən. Ay qız sözünü de. Yaxşı. Buradan tutun, nəsə olar sonra. Rəşidi polislər tutub. Polislər tutub? Niyə? Deyirlər ki, işlədiyi yerdən oğurluq eləyib. Oğurluq eləyib? Yıldırım kimi vurdum kişinin. Bəli, doktor, evdəyəm. Hə, belə çox vacibdirsə eləyərəm. Bəhramdan götürüm. Hə, siz elə deyirsinizsə problem yoxdur. Aldım, aldı doktor, sağ olun. Doktor deyirdi, axı görmək istəyirsən. Yoxsa heç belə ürəyindən keçmir Bəhramı görmək. Ona görə bəzənib gedirsən, ona görə hazırlaşırsan. O da bunu görür, hiss eləyir. Qəbul eləyə bilməsəm də, amma Bəhramdan xoşun gəlir, günay. Bəhramdan xoşun gəlir. Olar? Olar, olar, gəl. Necəsən? Necə gedir? Neçinə, nə olmalıdır ki? Psixoloqu deyirəm. Xoşuna gəlir? Hə, psixoloq. Yaxşıdır, Fidan. Yaxşıdır, hər şey yaxşıdır. İrəliləyiş hiss eləyirsən? Belə də yaxşıdır. Deyəsən, mən möhtəmdən gəlsə-gəlsə o psixoloq gələcək. Hiss olunur. Gözəlləşmirsən yaman. Deyilər, adamın içindəkilər üzünə vurur. Çox sağ ol, Ayfidan. Əslində, sənin sayəndə oldu bu. Sən məsləhət gördün o psixoloq mənə. Tək yüzün gülsün, Günay. Çıxmağa hazırlaşırdın deyəsən. Mani olmuyor. Yox, mani olmursan. Əkisində tək otaqda ürəyim sıxılır. İstəyirsən, qal. Yaxşı, sonra yenə danışarıq. Hazırlaş. Yaxşı. İki günaya cavab vermək olmuraq. Sən nəyvə lazım deyə subay oğlan. İki dəfə boşanmış qadınsın. Qələt belə otur yerində. Mən cavab verirəm. Sən çıx. Sən çıx. Yəqin məni istəyirlər.
Yəqin polisdir. Rəşidə görə zəng gəlir. Rəşid, ay Rəşid. Mən indi cəmatın üzünə nə tər çıxacaq? Mən necə götürüm axı telefonu? Kim idi Nazım əmi? Bilməm qızım, çatmadım. Çatmadım. Alo. Ofeliya, mənəm, Rəşid. Hə, işitirəm, nə lazımdır? Heç nə, sizin varlığınız mənə bəsdir. Mən elə qələtlər eləmişəm ki. Rəşid, vaxtım yoxdur. Dayan. Qulaq as, məni həbs eləyiblər. Bölmədən yığıram. Yenə neynəmisən? İnanın ki, heç neynəməmişəm. Üstümə şər atıblar. Bilmirəm nə olacaq. Bəlkə də sənə uşaqlarımı, ailəmə elədiklərimin cəzasıdır. Ona görə də hər şeyə razıyam. Yaxşı, deyən qoy, atana... Uşaqlarım, bütün ailəm sənə əmanətdir. Alo. Alo. Özümüzə vaxt ayıraq. Əslində, mənim fikrimdə bir kino var. Linkini atmışam sənə. Dillər əsli sevgililər üçün. Baxaq. Bir dəqiqə, bir dəqiqə. Neyinirsən orada? Nə deyirlər? Kim? İşdəkilər. Mənsiz bir iş görə bilmirlər. İş görməkləri bir yanaya, mənsiz heç bir yerə deyəşə bilmirlər. Sənsiz heç nə olmur da. Mən də sənsiz darxıram məsələn. Qutarmadı. Bayaqdan gözləyirəm. Dedim, linkə gir, kinoya baxaq da. Meyvə var idi. Gedib gətirərəm. Qapını yavaş bağlı, fikrini də almasın. Yaxşı. Mane olmaram mən də. Mən o mənada demədim axı, Fidan. Görsən ki, iş görürüm də. Nə deyirdin, hara deyirdin, baxaq. Heç. Heç nə. Onlar nə dələ? Bunlar? Ha. Bunlar sənətlər. Hə, şirkətin sənətləri. Oradan birini mən axtarırdım, nəsə səhvlik var, bəzi şeylər düz getmir. Elə, mən də götürmüşəm ki, evdə baxım. Hə, yadımdan çıxmışdı, işgüzar oğlan, işgüzar atası bir olmadı da. Elçin. Mən zarafat elədim. Sən bilirsən ki, İlkin, İlkin bizim şirkətdəki vəziyyətimizə nə qədər pis olur, ha? Bilirəm, bilirəm. Onda bilirsənsə, özünü yaxşı apar. Bir-birinizdən yaxşı davranın.
Əmioğlu bilsən ki, nə deməkdi, hə? Qardaş deməkdi, hə? Bax, siz didişdikcə, mənim bütün arzularım hamısı puç olub gedir. Əminsə, mən də istəməzdim ki, hər şey belə olsun. İlkin tək deyil. Mən olmayanda sən onun arxasında olmalısın. Siz olmalısınız onun arxasında. Yaxşı-yaxşı fikirlər. Əminkar, belə eləməzdin. Hə, fikrimi dəyişmişim. Mənim illərlə yığdığım, əziyyətlə qurubduğum əmlak bu var, dövlət ona qalmalıdır. Bir dəqiqə. Nə istəyirsən? Heç nə, Əlbəbələdim. Heç nə gedişinlə məşğul oldu. Bəhrama görə deyirək? Yox, səminlənin Bəhrama xəbər olmayacaq. Sən gör, nə gilsin? Mən istəyirəm ki, dərəsəlik təzələnsin. Sən o köynəni bir təhirlə ver. Hə-hə. Yaxşı. Ləman uşaqları üçün qoyacaqsan hər şey. İstəyirsən, mən gəlir. Yaxşı, onda mən ofisə gedirəm. Vaxtın olsa gələrsən. Yaxşı. Mən Rəşidim. Bilirəm qızım, bilirəm. Bəyək o qız gəlmişdi bura. Gəlmişdi? Hə, qafiyə gəlmişdi. Gəldi dedi, sonra da çıxdı getdi. Yenə nəsə eləyib? Eləyib, saqqalı. Saçı ağardı, amma ağlardmadı. Telefonda səsi yaxşı gəlmirdi, dedi ki, sizə elədiklərinin cəzasını çəkirəm. Hələ bir gündür yatır, belə deyir. Biraz qalsa filosof olub çıxar ki. Mən bəlkə Bəkir göndərəm, mən etiraz eləmərəm. Mən heç nə eləməyəcəm bu dəfə, qutardım. Məsələn, öz yıxılan ağlamaz. Heç nə eləməyəcək. İnşallah ciddi bir şey olmasın. Bu filə... Nə dedin, nəsə bir ciddi şey var. Sən özün yaxşısan? Hə, mən yaxşıyam, hər şey yaxşıdır. Yaxşı, Nicatın baxçasından danışırdıq. Deyir, baxçanı arası ayrı yerə köçürdürlər. Aa, qızım, niyə narahat olursan ki? Biz babası, nənəsi gedərik, harada köçürsələr uşağı aparıb getirərik. Çox sağ olun, ay ana. Zəhmət olur sizə də. Ay, nə zəhmət, qızım. Oğlumun balası mənim də balamdır. Gedim Rəşidə zəng eləyim. Eləmə. Eləmə də, qoy. Ailə yadına düşsün, özü zəng eləsin. Sən niyə zəng eləyirsən ki? Nazim... Bir dəfə zəng eləyərim də, söz verəm, qoy. Bir dəfə zəng eləyim, yaxşı.
Nazım əmi demeyeceksiniz Şəfiqə xalaya. Demeyeceğim. Ne diyeyim kızım? Deyim, oğurluq eləyim. Oğurluq? Hə, oğurluq eləyim. Mən bilmem bu hardan örgəndim. Mən bunlara heç vaxt haram pul yedirtməmişim. Hardan örgənim oğurluğu? Ələ eriliyi. Nazım əmi, siz narahat olmayın. Alma sizi tanıyır, bu Rəşidin öz səhvidir. Kızım, oğlum. Oğluma görə rəhm yanır. Ama ben böyle oğlumun dağınıza gidebilmem. Böyle de ki kalmışam ortada partiye partiye. Salam. Hoş gördük. Doktor dedi ki sizden kitap götürmeliyim. Ha? Dedi ki, kimyager sizə verməliyim. Ne maraqladı var, kimyager? Maralı oldu ki, doktorun yanına gelmemiştim. Bütün hayatımı üsyan edirdim. Elə bil aşıb daşan çay kimiydim. İndi durulmuşam. Deməli, onda seanslar sizə yaxşı təsir edib. Orası elədir, ama məncə təkcə doktorun işi deyil bu. Hə, kitabı deyirsiniz? Yox, yazıcı gəlirsə bir söz demiştim. Demiştim, təsadüflərə inanmıram. Bax, bu kitab da o sözü deyir. Deyir ki, heç nə təsadüf deyil. Keçmiş həyatım olmalıydı ki, mən doktorun yanına gəlim. İndi daha çox diqqətimi çəkdi bu kitab. Hə, bu arada sizdən yaxşı kitab təqdimatçısı çıxar. Bu kitabı mütləq oxuyun. Görəcəksiniz ki, terapiyalardan sonra bizi başqa həyat gözləyir. Mütləq oxuyacağım. Bəlkə gəzişə danışaq? Yox, sağ olun. Yüzünüzü görmürük. Gelen kimi otağa girirsiniz. Ama hele işler biraz çoktu. Getirmişim eve. Gecen işleyeceğim. Ha kardeş. İşlerinden bana biraz danışıp. Ona göre serbest bırakmışım onu. Koy işlesin. Her şey çay için. Hal ehval tuta sonra işleyersin. İç için. Mən içdim. İcazənlə mən gəlim biraz dincəlim. Ha, doğrudan İlkin. Bahara zəng elə. Görüntülü danışmaq istəyirəm. Məndə də salam deyin. Baş üstə deyərəm. Ona gedək danışaq da. Gedək. Rəşidə zəng vururam. Cavab vermir. Nəsə olub? Şəfiqə, heç nə olmaz. Narahat olma. Necə narahat olmayayım? Nazim, bir şey elə də. Ha, Şəfiqə, nə edeyim? Ayrı bir nömrəsi yoxdur, zəng eləyim. Dəqiq bir yeri yoxdur, gedim axtarım, nə bilim? Nazim, balamızın başında bir iş var, sən də heç nə eləmirsən. Sən niyə onu axtarmırsan axı? Şəfiqə, heç nə olmaz. Heç nə yoxdur, sən özünə ələ al. Rəşiddən də Allah bilir başına qarışıq. Elçin! Rahat. Gedək şirkətə. Mən sənə danışmaq istəyirdim elə. Gedək şirkətə, işimiz çoxdur. Orada danışarsan, zəvzək. Gəl. Nazim niyə söhbətdən qaçır? Niyə Rəşidi axtarmır? Gəl qızım, gəl. Gəl, xoş gəlmişsən. Gəl. Necəsən? Sağ ol. Necəsən? Keç. Gəl baba. Nə olub? Hə? Yenə əsəbi danışır səninə.
Ondan da beter. Qorxutma məni, bundan beş beter ne ola bilər ki? Bu əvvəl neyi var idi? Hamısını qoymuşdu Bəhram üçün, fidanı vecinə almırdı. İndi heç birinə işinə qoymur, belə bir qəpiydə. O kif, dərdin sərin pul olsun elə. Bizə heç nə qoymursa, deməli nəyi var o ləmanı uşaqları üçün qoyacaq da. Bəs vəkillə danışdı, nə deyir? Çox eşitmədim, amma o vəkillə danışdı, getdi. Bircə onu dedi ki, nə var, hamısını ləğv elə. Deməli, nəsə təzə bir planı var. O, bir şey fikirləşəcək, çıxacaq bu işin altından, bir şey mütləq fikirləşəcək. Bəhramı da tapmıram ki, ona da bir cür əsəbləşmişəm, zəng edirəm, zəngimə cavab vermir. Deməli, biz onu qabaqlamalıyıq. Nə, necə qabaqlayacaq, neyinəcəyik biz onu? Nənə, nənə. Yemək nə var? Ay, hələ yemək pişirməliyəm. Oo, çaydan sudan nə istəyirsiniz? Ərfət məsələ yeməyə pişirərdim. Nə deyirsən az? Nə deyəcək, heç nə? Deyir ki, nənəsi mərfətli yemək pişirər, hamın uşcanlıqla yiyər. Hə, elə qarnınızı güdün. Dur da vay, oraların tozunu al. Ondan sonra eləyərsən. Ay, bala, mən ora çıxa bilərəm. Mənim təzyiqim var axı. Yıxılaram, mən. Başa düşmədim, kim eləməli bə? Mən eləyim. Oo, mən eləyərəm. Ağıllanmısan, çıx elə. Təmiz olsun. Ehtiyatlı ol. Ay, ana. Ana, nə oldu sənə? Ana, özünə gəl. Nə oldu, nə oldu sənə? Yaxşısan indi? Oğlum, Rəşid. Ah, hanı Rəşid? Ana, hər şey yaxşıdır. Narahat olma, yaxşı. Hər şey yaxşıdır. Yaxşıdır. Niyə gəlmir? Deyirlər, Rəşid polisdədir, amma sağ-salamatdır, hər şey yaxşıdır. Yaxşıdır hər şey. Şirkətə gəldik, rahat danışaq. Sənə sözüm var. İşini gör, işini gör, sonra danışaq. Ata, sənə deyirəm, danışmalıyıq.
İki şirketin sənətlərini əmirdən istədi. Əli yox deyirdin. Sən başın əməlli başı xarab olmayı. Ata deyirəm, bəlkə də şirket elə belədən bu vəziyyətə düşmür. Mən bunu elə ilkin eləyibmiş. İlkin sən nə danışsan? Eşitdiklərimi, gördüklərimi. Qulağımla eşitdim ki, ilkin sənətləri istədi. Əmir də gəldi gözümdən gördüm ki, sənətləri götürdü, getdi. Cavan oğlan, bir dəqiqə olar. Buyurun. Bu, görüşdüyün qız ki var, hə? Nə olub o bizə? Demək istəyirəm ki, o qız sahibsiz deyil. Kimdir ki sahibsizdir? Nəysə. O kızdan el çekim.